Ümumiyyətlə biz bir şey başa düşməliyik ki, fotoqrafiya cəmiyyətin təsvir yaddaşı. Ən əsası budur. Qobustandan, deməli Qobustan bizim doğma yerimizdən bu yana rəsimlər. Zarca gələk-gələk baxın. Mədəniyyət naziri Polat müəllim. Buyurun Polat müəllim. Əziz dostlar, əziz sənət sevənlər. Mən doğrudan çox şadam ki, bizim respublikada foto işi o qədər... Brenner gəlsin bura. İngiltərədən gəlmiş fotoqraf, dünya şöhrətindədir Brenner. Eddie Brenner. Eddie Brenner.